Qarabağ döyüşləri zamanı qazi olmuş Gizir Cəmal İlqaroğlu Alxasov 2001-ci ildə Sumqayıt şəhərində dünyaya göz açıb. O, 2019-cu ilin aprel ayında həqiqi hərbi xidmətə çağırılıb. 27 sentyabrda Böyük Vətən müharibəsi başlayan zaman isə cəbhəyə yollanıb. Füzuli, Cəbrayıl və Qubadlı rayonların alınmasında böyük şücaət göstərib və elə Qubadlı uğrunda gedən döyüşlərdə ağır yaralanıb. Cəmal iki ayağını və iki əl barmağını itirib. Bu görüntülərdə isə siz Cəmalın ailəsinə qovuşduğunu görürsünüz. Başımızı uca elədiyin üçün sənə təşəkkür edirik vətən oğlu. Çəkilin, daha da biraz kənara çəkilin, hamımız görəndə qəhrəmanımızı. Dala çəkilin, boz görməyənlər də görsün.